Avropa İttifaqının maliyyələşdirdiyi Sağlamlıq üçün Həmrəlik Təşəbbüsü layihəsi çərçivəsində Ümumdünya Səhiyyə Təşkilatının Azərbaycan nümayəndəliyi COVID-19-a qarşı mübarizə sahəsində çalışan həkimlərin bilik və bacarıqlarının artırılması məqsədi ilə keçirdiyi təlimlərdə iştirak edən həkimlərə sertifikatlar təqdim edildi. 21-28 mart tarixlərində biz Türkiyənin İzmir şəhərində Urla karantinadasında Ümumdünya Səhiyyə Təşkilatının Beynəlxalq Təlim Mərkəzində təlimlərdə iştirak etdik və bu təlim kursunun əsas mövzusu ölkədə həm milli səviyyədə, həm də tibb müəssisəsi səviyyəsində infeksion profilaktika və nəzarət sisteminin təşkilinin əsas prinsipləri, hansı mərhələləri və ümumiyyətlə tibb müəssisələrində infeksion profilaktika və nəzarət xidmətinin təşkilinin hansı qaydada aparılması, bu nəzarət sisteminin özünə nəzarət mexanizmlərinin işlənib hazırlanması ilə bağlı bugün mövcud olan beynəlxalq standartlara uyğun təlimatlarla tanış olduq və hesab edirəm ki, çox yaxın tezliklə Azərbaycanda xəstəxana daxil infeksiyalarının qarşısını almaq üçün müəyyən tədbirlərin işlənib hazırlanmasında məhz infeksion profilaktika və nəzarət xidmətinin təşkili çox faydalı olacaqdır. Gerçəkdən də belə deyək, öyrədici bir şəkildə və formatda təlimi gerçəkləşdirdilər və geriyə döndükdən sonra biz əməkdaşlarımızdan eşitdiyimiz qədəriyle və öz təbibdə də bizim qurumda da bildirim ki, yəni öyrəndiklərimizi artıq burada öyrətməyə başladıq və başladı bizim mütəxəssislər, həkimlərimiz həmçinin. Səmərəli olduğunu düşünürəm və davam etməsini təbii ki arzu edirik. Təlimlərin təşkilinə görə təşkilatçılara çox böyük təşəkkürümü bildirirəm. Hər şey qüsursuz formada həyata keçirildi. İnşallah növbəti bundan sonraki iş fəaliyyətimizdə infeksion nəzarət üçün lazım olan bütün tədbirləri bu təlimlərdən götürüb faydalanarıq. Mən işimdə artıq tətbiq etməyə başlamışam. Çox da uğurlar əldə edirəm. Çox təşəkkür edirəm Ümumdünya Səhiyyə Təşkilatına ki bizə belə bir gözəl təlimlər təşkil edirlər. Bu bizim için önemli bir nokta. Bu layihə devam ediyor. Fakat arada bu gibi başarı öykülerini anlatmak önemli. Bu talime katılan 22 talimci bundan sonra da Azerbaycan içinde bu bilik ve bacarıklarını kendi hemre arkadaşlarına, dostlarına, kolegalarına iletmeye devam edecekler. Bunun için çok mutluyuz. Covid ile mübarizede Azerbaycan hükümetine bu vesileyle verdiğimiz destekten dolayı da ümitliyiz ki bu mübarizede hep birlikte galip geleceğiz. So really very briefly to add to Hande Hanım that Avropa İttifaqı və Ümumdünya Səhiyyə Təşkilatı ilə birgə əməkdaşlıq edərək bu layihəni həyata keçirdi. Bu layihə çərçivəsində Azərbaycan COVID-19-la mübarizədə təcrübəsini gücləndirmiş oldu. Artıq Azərbaycanda nəinki qoruyucu vasitələrin istehsalı var, deyə bilərik ki, həm də təcrübəli mütəxəssisləri var. Təlim proqramında epidemioloqlar, vərəm və qiçis mütəxəssisləri daxil olmaqla 22 Azərbaycanlı səhiyyə işçisi iştirak edib. Qeyd edək ki, Avropa İttifaqı və Ümumdünya Səhiyyə Təşkilatının birgə Sağlamlıq üçün Həmrəlik Təşəbbüsü layihəsi çərçivəsində tədbirlər davam etdiriləcək.